Salam, fizika müəllimi Aynürə Bağırova. Bakıda yaşayanların əksəriyyəti qışda havanın soyuqluğuna, yayda isə istiliyinə çətinliklə dözür. Bakıda hətta 25 dərəcə Selsi temperaturda insanların bəziləri özünü pis, Kürdəmirdə havanın daha yüksək temperaturda olmasına baxmayaraq, həmin insanlar orada özünü daha yaxşı hiss edir. Sizcə bunlar nə ilə bağlıdır? Bunlar havanın nəmliyi. Başqa sözlə desək, rütubəti ilə bağlıdır. Beləliklə, bugünkü dərsimiz havanın rütubəti. Havada həmişə su buxarı olur. O, yer səthindəki suyun, okean, dəniz və göllərdəki suyun buxarlanmasından yaranır. İnsanların əhval-ruhiyyəsi, heyvan və bitkilərin həyatı, habelə texniki və tikinti obyektlərinin vəziyyəti havadakı su buxarının miqdarından asılıdır. Havadakı su buxarının miqdarı havanın nəmliyini, başqa sözlə desək, rütubətliyini müəyyən edir. Havanın rütubəti iki fiziki kəmiyyətlə xarakterizə olunur. Mütləq rütubət, nisbi rütubət. Mütləq rütubət ədədi qiymətcə havanın 1 kub həcmindəki su buxarının kütləsinə bərabər olan kəmiyyətdir. Havada olan su buxarının kütləsini M, havanın həcmini V ilə işarə etsək, havanın mütləq rütubəti, başqa sözlə desək, havadakı su buxarının sıxlığı, rho bərabərdir, M bölünsün V düsturu ilə hesablanır. 1 kub həcmdəki su buxarının kütləsi çox kiçik olduğundan o qramlarla ifadə olunur. Belə olan halda mütləq rütubətin vahidi metr kubunda qram qəbul edilmişdir. Fərz edək ki, havanın mütləq rütubəti 20 qram böl kub metrdir. Bu deməkdir ki, 1 kub metr havada 20 qram su buxarı var. Atmosferdəki su buxarı doymuş və doymayan halda ola bilər. Yalnız mütləq rütubəti bilməklə, verilmiş şəraitdəki buxarın doymuş buxar halından nə dərəcədə fərqləndiyini təyin edə bilmərik. Əgər yer kürəsinin atmosferindəki su buxarı doymuş olarsa, onun bütün səthi heç vaxt qurumayan su damcıları ilə örtülərdi. Əksinə, su buxarı doymuş haldan çox-çox az olarsa, təbiətə böyük ziyan vuran quraqlıq baş verər. Verilmiş temperaturda su buxarının doymuş buxardan nə qədər fərqləndiyini müəyyən etmək üçün nisbi rütubət adlanan fiziki kəmiyyət qəbul edilmişdir. Nisbi rütubət fi hərfi ilə işarə olunur. Verilən temperaturda havadakı su buxarının sıxlığını rho, həmin temperaturda havadakı doymuş su buxarının sıxlığını rho 0 ilə işarə edək. Nisbi rütubət verilmiş temperaturda havada olan su buxarının sıxlığının həmin temperaturda doymuş su buxarının sıxlığına olan nisbətinin faizlərlə ifadəsinə deyilir. Fi bərabərdir, rho bölünsün rho 0, vurulsun 100%. Müxtəlif temperaturlarda doymuş su buxarının rho 0 sıxlığı cədvəllərdə verilir. Məsələn, 2 dərəcə Selsi temperaturda buxarın sıxlığı 5.6 qram bölünsün kub metr. 12 dərəcə Selsi temperaturda buxarın sıxlığı 10.7 qram bölünsün kub metrdir. İnsan dərisinin səthindən suyun buxarlanma sürəti havanın nisbi rütubətindən asılıdır. Nisbi rütubət artanda insan bədənindən suyun buxarlanması azalır. Nəticədə orqanizmin istilik tarazlığı pozulur, nəfəs almaq çətinləşir və insan özünü pis hiss edir. Quru havada isə su dəridən sürətlə buxarlanır. İnsan çox tərləyir, dodaqlar, nəfəs yollarının selikli qışası quruyur və o özünü yenə də pis hiss edir. İnsan həyatı üçün havanın nisbi rütubətinin 50-60% olması daha faydalıdır. Nisbi rütubəti hesablamaq üçün cədvəldən doymuş su buxarının rho 0 sıxlığını götürdük. Bəs verilən temperaturda havadakı su buxarının rho sıxlığı, yəni mütləq rütubət necə təyin edilir? Bu məqsədlə şeh nöqtəsini bilmək lazımdır. Şeh nöqtəsi havadakı su buxarının doymuş buxar halına keçdiyi temperaturdur.
Hava şeh nöqtəsinə qədər soyuduqda buxarın kondensasiyası başlanır. Duman əmələ gəlir, şeh düşür. Belə olan halda havadakı su buxarının sıxlığı olan ρ şeh nöqtəsinə uyğun doymuş buxarın sıxlığına ρ0T şehə bərabər olur. Onda nisbi rütubət fi bərabərdir ρT şeh bölünsün ρT vurulsun 100%. Demək, biz şeh nöqtəsini bilərək gündəlik havanın nisbi rütubətini cədvəl əsasında asanlıqla hesablaya bilirik. Dediklərimizi nisbi rütubətin hesablanmasına aid bir məsələyə tətbiq edək. Məsələ belədir. Havanın temperaturu 20 dərəcə Selsi, higrometrlə təyin edilən şeh nöqtəsi isə 8 dərəcə Selsidir. Havanın nisbi rütubətini təyin edin. 20 dərəcə Selsi temperaturda havadakı doymuş su buxarının sıxlığı ρ0 bərabərdir 17,3 qram bölünsün kubmetr. 8 dərəcə Selsi temperaturda havadakı su buxarı tamamilə doymuş hala keçdiyindən 8 dərəcə Selsi temperaturdakı, yəni şeh nöqtəsində havada su buxarının sıxlığı ρ bərabərdir 8,3 qram bölünsün kubmetr təyin edilir. Nisbi rütubətin ρ bölünsün ρ0 düsturunu ρ0T şeh bölünsün ρ0T düsturu ilə əvəz edək. 20 dərəcə Selsi temperaturda havanın nisbi rütubəti belə hesablanır. Fi bərabərdir, ρ bölünsün ρ0 vurulsun 100%. Bərabərdir, 8,3 qram böl kubmetr bölünsün 17,3 qram böl kubmetr vurulsun 100%. Bunun da cavabı təxminən 50% edir. Bununla da dərsimiz sona çatdı. Sağ olun.